Sabirabad rayon polis şöbəsinin keçirdiyi əməliyyat tədbirləri nəticəsində rayonun Polad Tuğay kənd sakini 1978-ci il təvəllüdlü Ağayev Ceyhun Əli Hüseyn oğlu saxlanılıb. Əməliyyat məlumatı əsasında onun həyat yanı sahəsinə baxış keçirilərkən 5 ədəd 1,82 metr hündürlüyü olan narkotik tərkibli çətənə kolları aşkar edilib. Agrotexniki ekspertizanın rəyinə görə çətənə kolları yabanı halda deyil, kultivasiya yolu ilə xüsusi qulluq edilməklə becərilib. Əkilmiş kollar nə kollardır? Çətənə kollardır. Nə məqsədlə bunları əkmişdin? Kim əkib bunları? Bunları mən həyat yanı sahəyə atdım. Tüm var, gəlib çıxmışlar. Zakatalardan vaxt gəlmişdim. Atdım, bilmirdim belə yekə olan şey. Gördüm, böyüdür, mən də çıxardım. Özün narkotik vasitədən istifadə eləyərsən? Ara eləyəm. Bilirsən də çətənə kollardır, əkmişsən. Nə məqsədlə əkmişdin bunları? Çəkərəm. Çəkmək üçün istifadə eləmək. Faktla bağlı Sabirabad Polis Şöbəsi tərəfindən cinayət işi açılıb, araşdırma aparılır. Şalə Bayramlı, Cavir Məmmədov, SES TV, Sabirabad.